Bakı Ağır Cinayetler Məhkəməsində 13 erməni terrorçuya qarşı məhkəmə prosesinə start verilib. Prosesə hakim Faiq Qəniyev sədrliyə edir. Qeyd edək ki, 2020-ci il 10 noyabrda Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatla ateşkəs elan olunmasından sonra Azərbaycan ərazisinə qanunsuz olaraq keçməklə, yəni Azərbaycan ərazisinin Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində olan meşəlik ərazidə mütəşəkkil qanunsuz dəstə yaratmaqla terrorçuluq haqları törətməkdə və eyni zamanda Azərbaycanın mülki və hərbi şəxslərinə qarşı cinayət əməlləri törətməkdə ittiham olunur bu 13 nəfər və 2020-ci il 13 dekabrda Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi antiterror əməliyyatı nəticəsində bu silahlı dəstə tərki silah edilmiş və saxlanılmışdı. Sadalanan faktları əsas gətirərək qeyd olunan şəxslərə qarşı Azərbaycan Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə ittiham irəli sürülür. Bu maddələr terrorçuluq, mütəşəkkil dəstəyi yaratma, qanunsuz silah sursat, onun komponentlərini əldə etmə, saxlama, gəzdirmə, başqasına vermə və digər. O cümlədən Azərbaycan sərhədlərini qanunsuz olaraq keçmə maddəsi ilə ittiham irəli sürülür. Qeyd edək ki, biz məhkəmə prosesini izləyirik və prosesdən ən son məlumatları sizə çatdırmaqda davam edəcəyik.